Bugün sosial şəbəkələrdə yayılan oğul və gəlinin 90 yaşlı qadına işkəncə verdiyi videoya əməkdar jurnalist Xoşqədəm Hidayət qızı münasibət bildirib. O, aparıcısı olduğu Səni Axtarıram verilişində sözügedən görüntüləri göstərərək bu sözləri deyib. Bugün sosial şəbəkələrdə yayılan hər birinizin izlədiyi video var. Məni də işarələyirlər ki, Xoşqədəm xanım, niyə səsinizi çıxarmırsınız, niyə bir söz demirsiniz? Bəziləriniz də Nərmin hadisəsindəki kimi tənqid edirsiniz, kimisi də kömək istəyir. Əzizlərim, bir çox şey bildiyiniz kimi deyil. Mən videonu gördüyüm anda araşdırmağa başlamışdım. Paylaşıldığı saniyədə mənim məlumatım oldu. 90 yaşlı ana gəlini və oğlu tərəfindən hansı vəziyyətə salınıb, bu dəhşətli hadisədir. Fərqi yoxdur, 6 ay, 1 il əvvəl ya da bugün baş verib, istər oğlu onun bu vəziyyətə salsın, istərsə də yad. Nəticədə yaşlı bir insana qarşı qanuna, insanlığa sığmayan hərəkətdir. Ey insanlar, mal, mülk, mənfəət üçün özünü bütün naqisliklərin ortasına salan bəzi insanlar, bir gün siz də qocalacaqsınız. Ay gəlin, ay oğul, bir gün o ananın yerində sən olacaqsan. Yaşatdığını yaşamadan bu dünyadan heç kim köçməyib, köçməyəcək də. Nə etmisənsə qarşına çıxacaq. Quyu qazacaqsan, ora düşəcəksən. Vuracaqsan, vurulacaqsan. Məni işarələyirsiniz, nə deyim? Gedim tutum, elə səlahiyyətim var, kim gəldi mənə şikayət etdi. Nənə gəldi, dedi, müzakirə etmədim, sizə göstərirəm, mövqeyim budur, ar olsun. Özündən böyüyə, ata-anasına yaxşı baxmayan, onu küçələrə atan, qocalar evinə qoyan oğula, qıza ar olsun.